Ermənistan ordusunun Azərbaycanla sərhəddə iyulun 12-sindən başlamış və 4 gün davam edən xain təcavüzü əməlinə dəstək verən ölkələrdən biri də Serbiya olub. Artıq tam sübuta yetirilib ki, Serbiyadan Ermənistana iri partiyada müxtəlif çaplı mina atan mərmilər çatdırılıb. Həmin sursat quru yolu ilə Gürcüstan üzərindən Ermənistana keçilib. Ermənistana başqa ölkələr də silah satır, amma bizimlə normal münasibəti olan bir ölkənin arxamızdan belə bir xain iş çevirməsi bizi dərindən təəssüfləndir. Bəlli olduğu kimi elə bu yaxınlarda Azərbaycan Serbiyəyə koronavirus pandemiyası ilə mübarizə üçün humanitar yardım göndərmişdir. May 20-sində Azərbaycandan Serbiyəyə humanitar yardım aparan təyyarəni Belqrad aeroportunda qəbul edərkən bu ölkənin baş naziri Ana Brnabic yardımı Azərbaycan-Serbiya dostluğunun təzahürü kimi qiymətləndirmişdir. Bundan əlavə Azərbaycan 2014-cü il daşqından sonra Serbiyəyə ilk yardım etmiş ölkələrdən oldu. Bu da hələ hamısı deyil. Əldə etdiyimiz məlumata görə məhz Serbiya investisiyası əsasında paytaxtın Bayıl adlanan ərazisində gəlirli biznes layihələri reallaşdırılır. Bura tikinti və başqa sahələri əhatə edən biznes növləri də aiddir. Maraqlıdır, Azərbaycan hökuməti başımıza atılan minamyotları düşmənimizə gizli şəkildə satan Serbiyanın ölkəmizdə külli miqdarda pul qazanma imkanları ilə bağlı hansısa yeni qərar verməlidir, yoxsa yox. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev Bakı xəbərə söylənənlərlə bağlı açıqlamasında bildirdi ki, ölkəmiz üçün həssas olan dönəmdə hansı ölkənin necə mövqe tutması bizim üçün həm də bir test xarakteri daşıyır. Bizdə yaxşı bir deyim var ki, dost dar günündə tanınır. Doğrudan da biz dost saydığımız bir çox ölkələrin xəyanətini öz üzərimizdə hiss etdik. Hələ Serbiyanı qoyaq bir qırağa, Gürcüstan atdığı addım daha pisdir. Bizi onlarla daha sıx əlaqələr bağlayır. Silah onların ölkəsi vasitəsilə Ermənistana keçirilib. Bu qəbul edilməzdir. Bizimlə sərhəddə olmayan Serbiya ilə də yaxşı münasibətlərimiz olub. Separatizmdən əziyyət çəkən ölkə kimi onlara əlimizdən gələn dəstəyi həm iqtisadi, həm də siyasi sahədə vermişik. Serbiya rəsmiləri məsuliyyətdən yaxa qurtarmaq yolunu tutmaq istəyir. Deyirlər ki, bunu güya hansısa şirkət satıb. Dövlətin məlumatı olmadan belə alverin baş tutması mümkün deyil. Burada söhbət hansısa kənd təsərrüfatı məsulundan yox silahdan gedir. Dövlətin xəbəri olmadan belə bir addım necə atıla bilər? Ən maraqlısı da budur ki, onlar bunun fonunda hətta özlərini haqlı sayırlar. Bizdən heç bir üzrxahlıq etmək işində də deyirlər. Silah istehsal edən ölkə başqasına satış edə bilər. Amma burada məsələ belədir ki, həm bizlə dostluq edib, həm də Ermənistana silah satmaq düz gəlmir. Hətta bunlar özəl şirkətlərin xətti ilə olsa belə həmin sahibkarlarımızın əməkdaşlıqdan imtina etməsi ilə Serbiyyə səhvini başa sala bilər. Necə ki, Rusiyadakı bəzi iş adamlarımız öz nəzarətlərində olan bazarlara ermənilərin malını buraxır. Analoji addımı bizim iş adamlarımız Serbiyyə ilə də bağlı ata bilər. Təbiidir ki, belə bir məqamda bizimlə az qala düşmənçiliyə bərabər yol tutan bir ölkənin ölkəmizdə pul qazanması isə yol verilməzdir. Bununla bağlı uyğun qərar verilsə, çox yaxşı olar.